Salam, hər vaxtınız xeyir. Bu gün biz Antarktidanın fiziki coğrafiyası ilə tanış olacağıq. Antarktidanı 1820-ci ildə Rus səyyahları Fatih Bellinghausen və Mikhail Lazarev kəşf etmişdir. Antarktida dünyanın ən soyuq və ən küləkli qitəsidir. Antarktidada həmçinin Cənub qütbü yerləşir. Cənub qütbünün 1911-ci ilin dekabrında Roald Amundsen, 1912-ci ilin yanvarında isə Robert Scott ilk dəfə bu ərazilərə gəlib çatmışdır. Antarktidanın dağlarından danışsaq, biz burada deməli görürük Transantarktika dağlarını. Transantarktika dağlarının ən hündür zirvəsi Kirkpatrick zirvəsidir. 4528 metr hündürlüyə malikdir. Həmçinin Antarktidanın ən hündür zirvəsi isə hesab olunur Vinson massivi 5140 metrə malikdir. Həmçinin burada fəaliyyətdə olan vulkanlar da mövcuddur. Burada Erebus vulkanı, Terror vulkanlarını biz misal çəkə bilərik. Davam eləsək əgər buraya gələn səyyahlar bura müxtəlif torpaq adları qoymuşdur. Bu torpaq adları hansı ölkədən gəliblərsə səyyahlar həmin ölkənin başçısının adı və ya səyyahın öz adına olan torpaqlar mövcuddur burada. Məsələn, burada Kots torpağını, Şahzadə Mod torpağını, həmçinin Şahzadə Yelizaveta torpağı, Şahzadə Mary torpağı, daha doğrusu Ulix torpağı, Victoria torpağı, həmçinin davam eləsək Mary Bert torpağı, Elsewhere torpağı, 1-ci Alexander torpaqlarını biz misal çəkə bilərik. Ümumiyyətlə Antarktida buzlar altındadır. Antarktidanın 98% buzlar altındadır. Burada çoxlu coğrafi obyektlər əlbəttə ki vardır. Sadəcə buzlaq altında qaldığı üçün onlar hələ də tam olaraq kəşf olunmamışdır. Bu ərazidə təxminən adı yazılmasa da Vostok gölü yerləşir. Vostok gölü buzlağın altında Antarktidanın ən böyük gölü hesab olunur. Victoria torpağı ərazisində isə Onyx çayı yerləşir. Onyx çayının uzunluğu təxminən 32 kilometrdir və Antarktidanın ən uzun çayı hesab olunur. Antarktidanın dənizlərindən danışsaq biz burada Oetel dənizini, Lazarev dənizi, Risser Larsen dənizi, Kosmonavtlar dənizini, həmçinin Davis dənizi, D'Urville dənizi, Ross dənizi, davam eləsək burada Amundsen dənizini, Bellinghausen dənizini göstərə bilərik. Bu dənizlər bura gəlmiş səyyahların, alimlərin adları ilə bağlıdır. Körfəzlərdən də Prudz körfəzi, Wrigley körfəzi, həmçinin Nantucket buxtasını da misal çəkə bilərik. Ətrafda olan adalardan biz Cənubi Orkney adası, Cənubi Sandwich adalarını, Cənubi Shetland adalarını misal çəkə bilərik. Həmçinin burada yerləşəcək Scott adası, Balleny adaları, həmçinin yerləşəcək Qələbə adası və s. adaları biz misal çəkə bilərik. Davam eləsək əgər, burada əsas yarımada hesab olunacaq Antarktika yarımadası. Və buzlaqlardan danışası olsaq, əlbəttə ki, Antarktidadan danışırıqsa, buzlaqlardan mütləq danışmalıyıq. Burada ən böyük buzlaqlardan Ronne Shelf buzlağı, Ross Shelf buzlağı, həmçinin burada Shackleton Shelf buzlağını misal çəkə bilərik. Həmçinin Lambert buzlağı da əsas buzlaqlar arasındadır. Həmçinin dünyada qeydə alınmış ən aşağı temperaturda Antarktidada qeydə alınmışdır. Burada gördüyünüz Fuji günbəzi stansiyasında -91,2 dərəcə temperatur qeydə alınmışdır və bu dünyada qeydə alınan ən aşağı temperaturdur.